Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasının efirində tibb xəbərlərinin vaxtıdır. Studiyada Günel İbadovadır. Baxaq görək, artıq qədəmlərini dünyaya qoyan payızdan sonra hansı maraqlı tibb hadisələri baş verib. Xərçəng xəstələrini evsiz eşiksiz qoyan xəstəxana İndi hal-hazırda bütün dünyanın gündəmini zəbt edib. Məsələ burasındadır ki, müalicələr o qədər bahalıdır ki, insanlar öz evlərini məhz bu xəstəxanaya girov qoymaq məcburiyyətində qalır ki, müalicəni davam etdirsinlər və faizlər artanda borcları verə bilməyəndə də xərçəng xəstələri evlərindən çıxarılır. Dəhşətli qalma qaldı, birlikdə izləyək. Bahalı xərçəng müalicəsi bir çox vətəndaşı evsiz qoyur. Səbəb isə Amerikanın Şimali Karolinadakı Atrium Health xəstəxanasının müalicə borcunu ödəyə bilməyən pasiyentlərin evlərini əllərindən almağıdır. Xəstəxananın minlərlə insanı küçədə qoymağı ilə bağlı xəbərindən sonra isə tibb müəssisəsi 11.500 ailənin borcunu bağışlayıb. Hazırda verilən statistik göstəricilərə görə Amerikalıların tibbi borcu təxminən 220 milyard dollardır. Duke Universitetinin Hüquq Fakültəsi və Şimali Karolina Dövlət Xəzinədarı tərəfindən aparılan araşdırmaya görə 2017-ci ilin yanvarından 2022-ci ilin iyun ayına qədər Şimali Karolina xəstəxanaları 7517 xəstəni və onların ailə üzvlərini ödənilməmiş tibbi ödənişləri toplamaq üçün məhkəməyə verib. Məlumatda deyilir ki, pasiyentlərin bu borcu xəstəxanaya vaxtında ödəmədikdə əsas borca əlavə olunan faizlərlə bərabər ümumi 57,3 milyon dollar borcu var. Ağcaqanadların yaydığı Nil virusu 11 nəfərin həyatını itirməyinə səbəb olub. Baxaq görək, bu rəsmi açıqlamanı hansı qonşu ölkəmiz verib? Qərbi Nil virusuna 153 yoluxma halı qeydə alınıb, onlardan 11-i dünyasını dəyişib. Rusiya Federasiyasının Səhiyyə Nazirliyinin məlumatına görə xəstələrin əksəriyyəti ölkənin mərkəzi bölgələrindəndir. Virusa yoluxan insanların təxminən 80%-i xəstəliyi simptomsuz keçirir. Digər 20%-ində qızdırma, halsızlıq, baş ağrıları və bədən ağrısı daxil olmaqla müxtəlif simptomlar müşahidə olunur. Xəstələrin 1%-dən az hissəsi isə nevroloji ağrılaşmalardan əziyyət çəkir. Qeyd edək ki, virus insandan insana keçmir, yaşlılar və immun sistemi zəif olanların sağlamlığı üçün ciddi fəsadlar yaradır. Səhiyyə Nazirliyi ağcaqanadların təsirini azaltmaq üçün yaşayış məntəqələrində həşəratlardan qoruyan vasitələrdən istifadə etməyi, həmçinin yaşayış yerlərində havalandırmanı işə salmağı tövsiyə edib. Elon Musk yenə də özündən söz elətdirir. Bu dəfə isə süni göz kəşf eləyiblər. Hətta ömründə heç bir rəngi görməyən, gün işığına həsrət qalan insanlar da bu yeni cihaz vasitəsilə artıq dünyanı görə biləcək deyə iddialar edirlər. Birlikdə baxaq. Görmə qüsuru olanlara yeni göz implantı təqdim olunub. Bu yeni ixtira görmə qabiliyyətini tam bərpa edir. İddia olunur ki, implant hətta anadan gəlmə körlükdə də görməni qaytara biləcək. Elon Musk'ın Blindside adlı yeni kəşfi insanlar üzərində test olunmağa başlayıb. Yeni implantlar öncə şimpanzi üzərində sınanıb, indi isə növbədə insanlardır. Cihaz hətta iki gözünü və görmə sinirini itirmiş insanlara da görmə imkanı verəcək. İlk istifadə zamanı görmə qabiliyyəti o qədər də yüksək olmayacaq. Amma gələcəkdə implantın funksiyaları inkişaf olunarsa, insan gözündən də iti olacaq deyə Elon Musk izah edib. İlmiş yaşlı xanımın süd vəzisi tamamilə başqa bir orqanında çıxıb, tibb tarixində daha bir anomaliya ilə tanış olaq. 23 yaşlı qızın süd vəzilərinin öz anatomik yerində deyil, cinsi orqanı nahiyəsində əmələ gəldiyi aşkarlanıb. İran sakini olan qız 12 il boyunca cinsi orqanı nahiyəsində yaranan şişkinliyi hiss etsə də həkimə getməyib. Lakin süd vəzisinin inkişaf etmədiyini və kişilərdəki kimi çox kiçik olduğunu gördükdə həkimə müraciət edib. Müayinə zamanı mütəxəssislər tibbdə nadir rast gəlinən klinik hadisə ilə üzləşib. Qızın sinəsində böyüməli olan toxuma aşağı çanaq hissədə inkişaf edib. Analizlər toxumaların tamamilə süd vəzi toxuması ilə eyni olduğunu göstərib. Journal of Medical Case Report jurnalına danışan həkimlər müəyyən anomaliyalar səbəbindən süd vəzi toxumasının nadir hallarda bəzi səbəblərdən qoltuqaltı, qasıq və qarında görüldüyünü bildirilib. Üç övladlı bu xoşbəxt ailədə xanım hamilədir.
və 4-cü uşağı hamilə olanda öyrənir ki, həyat yoldaşı ona xəyanət edir. Onu bağışlamır və boşanmağa sənədlərini verir. Sənədlər içərisində DNT testi də tələb olunur ki, bu uşaqların anası da qadın. Qadın təbii ki, DNT testi verir, nəticədə məlum olur ki, 3 uşağının da anası o deyil. Dəhşətə gələn qadın bütün qohum-əqrabanı yıxsa da, nə qədər sənədlər təqdim eləsə də DNT testi deyir, yox ki, yox, sən bu uşaqların anası deyilsən. Nəticədə 4-cü uşağı dünyaya gətirəndə qadın tələb eləyir ki, onun övladının dünyaya gətirilmə prosesi həm video olaraq çəkilsin, həm də onu dövlətin qurumlarından olan kimsə izləsin, təzə doğulan uşaqda da DNT test edilsin. Bütün xanımın dedikləri icra olunur, nəticədə yenə də bu uşağın da anası olmadığı üzə çıxır. Təbii ki, qeyri-adi hadisə hamını dəhşətə salır. Nəticədə uzun müddət araşdırmadan sonra məlum olub ki, xanım Himeradır, yəni ana bətnində olarkən öz ekiz bacısını yeyib və həmin bacının hüceyrələri onun ana bətninə hopub. Nəticədə dünyaya gələn uşaqların 4-ündə də yediyi bacısının DNT-sidir. Bütün dünyada Himera rəsmi olaraq 40 nəfərdə qeydə alınıb. Yəni, bu xəstəlik, bu anomaliya. Yəqin ki, qeyri-rəsmi də kifayət qədər var. Düşünürəm ki, Himera olub-olmadığınızı öyrənmək üçün DNT testi vermək istəməyəcəksiniz, amma bəzilərinizə çox maraqlı gələcək, əminəm. 3 uşaq anası hamilə qadın ərinin xəyanətinə görə boşanmaq üçün məhkəməyə müraciət edəndə məlum olub ki, əvvəlki övladları özünün deyil. Məhkəmə boşanma sənədləri içərisində DNT testi də tələb edib. Testin nəticəsində də Lydia Fairchild-ın dünyaya gətirib böyütdüyü uşaqların anası olmadığı yazılıb. 4-cü uşağı şahidlər arasında dünyaya gətirən qadının yeni doğulan körpəsindən alınan testin nəticəsi də mənfi olub. Uzun müddətli araşdırmalar nəticəsində məlum olub ki, qadın ana bətnində dəyikən inkişafdan qalan ekiz bacısını yeyib. Beləliklə də onun orqanlarının hüceyrələri Lidiyanınkilar ilə qarışıb. Bu cür 2 və daha çox DNT göstəricilərinə malik insanlara tipdə himeralar deyilir. İndiyədək bu nadir hala rəsmi olaraq 40 dəfə rast gəlinib və DNT testini şübhə altında alacaq yeganə səbəbdir. Lidiya isə uşaqları özünün dünyaya gətirdiyini sübut edərək boşanma zamanı aliment almağı bacarıb. Yuxudan duran kimi halsızlıq hiss eləyirsinizsə, bu video material məhz sizin üçündür. Nəyə görə insan dincəlsə də, 8 saat yatsa da yuxudan yorğun, arğın oyanır? Bax, bu sualın cavabını indi biləcəksiniz. Səhər yorğun oyanmağın əsas səbəbi nədir? Mütəxəssislər bunun 5 əsas səbəbini açıqlayıb. İlkin olaraq, mütəxəssislər dəmir çatışmazlığı olan insanların səhər yuxusundan sonra özünü zəif və yorğun hiss etdiklərini deyib. Dəmir çatışmazlığınız olduqda qırmızı qan hüceyrələriniz əzələlərinizə və toxumalarınıza kifayət qədər oksigen təmin edə bilmir. D vitamini çatışmazlığı da səhər yuxudan yorğun oyanmağın səbəblərindəndir. Onun aşağı olması yorğunluğa və əzələ zəifliyinə səbəb olur. Digər səbəblərdən biri də B12 vitamini çatışmazlığı qırmızı qan hüceyrələrinin istehsal edən və sinir funksiyasını tənzimləyən bu vitaminin kəskin çatışmazlığı əhval-ruhiyyənin dəyişməsinə, yaddaş problemlərinə və həddindən artıq yorğunluğa səbəb olur. Mütəxəssislər maqneziyum çatışmazlığı olan insanlarda da yorğunluq, əsəblik və əzələ ağrıları olduğunu qeyd edib. Həmçinin fol turşusu, yəni B9 vitaminin çatışmazlığı da yorğunluğa, konsentrasiyanın pozulmasına və əsəbliyə səbəb olur. Bəs yerli mütəxəssislər bu məsələyə münasibəti necədir? Mövzu ilə bağlı Baku City Hospitalın uzman ümumi cərrahı doktor Xəyal Aslanova müraciət etdik. İnsanın yuxudan oyananda yorğun olma səbəblərini sadəcə vitamin və mineral çatışmazlıqlarına bağlamaq olmaz. İlk öncə yuxu rejiminin necə olması, hansı saat aralıqlarla yatdığımız və neçə saat yatdığımız burada çox önəmli bir faktordur. Ortalama normal olaraq 6-8 saat, axşam saat 11 ilə minimum, sabah saat 7 arasında yatmağımız beynimiz üçün yaxşı bir şeydir. Günlük özümüzü yaxşı hiss etməyimiz üçün də önəmli bir faktordur. Bundan əlavə, gecə yatmadan öncə istifadə etdiyimiz qidalar da bizim sabah necə oyanacağımıza təsir edir. Misal olaraq, alkol kullanıb uyandığımız gün və ya kafedir, kafein tərkibli yiyəcək və içəcəklər
içərək yatdığımız və oyandığımız günlər də buna təsir edir. Təbii ki, burada dəmir eksikliyi, vitamin B12, folitursu, D vitamini çatışmazlıqları olan insanlarda həm gecə yuxusu normal olmur, həm gecəni yetərli miqdarda və rahat bir şəkildə yatmadığı üçün də gündüz yorğunluq olur. Misal olaraq, gecəni normal bir şəkildə yatmayan, fərqli səbəbdən ayaq ağrıları, bel ağrıları olan insanlarda da gecə yuxusu normal olmadığı üçün sabah oyandığı zaman təbii ki, yorğunluq və sanki heç yatmamış kimi bir hal oluşur. Həmçinin ümumi cərrah bu çatışmazlıqları olan insanlarda yuxu pozulması və gecə yuxusuzluğuna səbəb olacağını qeyd edib. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sizinlə mən idim, Günel İbadova. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.